Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 9-u olan buraxılışına təqdim edirik. Martın 15-də Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken prezident İlham Əliyevə zəng edib. Söhbət zamanı Cənubi Qafqaz regionunda post-münaqişə dövrünə aid məsələlər, o cümlədən Ermənistanla Azərbaycan arasında normallaşma prosesi barədə fikir mübadiləsi aparılıb. Telefon danışığı əsnasında regional təhlükəsizlik məsələləri də müzakirə edilib. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken Ukraynaya humanitar yardım göstərdiyinə görə Azərbaycana təşəkkürünü bildirib. Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu Rusiyaya səfər edib. Bu barədə Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu öz Facebook hesabında məlumat verib. O bildirib ki, Antalya forumundan sonra Ukrayna böhranını həll etmək üçün diplomatik fəaliyyətimizi davam etdirmək məqsədi ilə Moskvadayıq. Avropa Şurası Parlament Assambleyasının üzvləri Rusiya Federasiyasının qurumundan xaric olunması barədə qərar qəbul ediblər. Bu barədə Union xəbər verir. Qeyd edilir ki, heç bir ölkə qərarın əleyhinə səs verməyib. Rusiyanın aşpadan çıxarılmasına 216 ölkə səs verib, 3 ölkə isə bir tərəf qalıb. Səs vermədən əvvəl Rusiya tərəfi Strasburqa müstəqil şəkildə çıxmaq üçün ərizə təqdim edib. Aşpanın qərarında deyilir ki, Rusiyanın fəaliyyəti təşkilatın prinsipləri ilə uyğun gəlmədiyi üçün Avropa Şurasına üzvlüyünə xitam verilməsi tövsiyə olunur. Ukrayna və Rusiya nümayəndə heyətləri arasında danışıqlar bugün davam edəcək. Bu barədə Ukrayna Prezident Ofisinin rəhbəri Mikhail Padalyak öz Twitter hesabında yazıb. Onun sözlərinə görə danışıqlarda ziddiyyətli məsələlər var, lakin kompromis üçün yer də var. Davam edirik. Rusiyada vəfat edən kino rejissor Rüstəm İbrahimbəyovun cənazəsi Bakıya gətirilib. Cənazəni mərhumun yaxınları qarşılayıb. Qeyd edək ki, ağır xəstəlikdən əziyyət çəkən kino rejissor Rüstəm İbrahimbəyov 6 aya yaxın müalicə aldığı Moskvada yerləşən xəstəxanada dünyasını dəyişib. Geoloq Fərman Salmanov Qərbi Sibirdə 150-dən çox neft və qaz yatağının kəşf edilməsi məhz onun adı ilə bağlıdır. Bugün Rusiyanın dünyanın nəhəng neft-qaz sənayesi ölkəsinə çevrilməsində həm yerlimiz Fərman Salmanovun rolu əvəzsizdir. Məhz bu səbəbdən də Rusiyada məşhur Azərbaycanlı geoloqun xatirəsi əbədləşdirilir və onun təcrübəsi gənc nəsillərə ötürülür. Daha ətraflı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov xəbər verir. Azərbaycan-Rusiya ikitərəfli münasibətlərinin mühüm tərkib hissəsi həm də ölkəmizin Rusiyanın regionları ilə əməkdaşlığıdır. Bugün Azərbaycanın şimal qonşumuz Rusiyanın 70-dən çox regionu ilə ticarət-iqtisadi əməkdaşlığı mövcuddur. Bu regionlardan biri də Rusiyanın şimal-qərb federal dairəsində yerləşən Arxangelsk vilayətidir. Arxangelsk vilayəti neft-qaz sənayesində Rusiyanın həyati əhəmiyyətli regionlarından biridir. Ötən əsrin 70-ci illərində həmyerlimiz Fərman Salmanovun burada neft-qaz yataqlarının kəşfində iştirakı bugün də məmnuniyyətlə xatırlanır. Məhz bunun nəticəsidir ki, regionun ən böyük elm mərkəzi olan Şimali Arktika Federal Universitetində onun adına laboratoriya açılır. Fərman Salmanov adına elmi laboratoriyanın açılması universitetimizin həyatında çox vacib hadisədir və bu, Rusiya ilə Azərbaycan arasında əməkdaşlığın dərinliyinin göstəricisidir. Azərbaycanlı Fərman Salmanov Rusiya ərazisində neft yataqlarının tapılması üçün çox işlər görüb. Bugün məhz onun kəşfləri sayəsində Rusiya neft-qaz nəhəngidir. Bu, unikal bir elm mərkəzidir. Neft-qaz sahəsinin rəqəmsal modullaşdırılması bugün həm Rusiya, həm də Azərbaycan üçün önəmli sferadır. Bu laboratoriyada tələbələrimizin mühüm biliklərə yiyələnəcəyinə əminəm. Arxangelsk vilayətindəki 10 minlik Azərbaycan icması regionun ictimai həyatında yaxından iştirak edir. Azərbaycanlı geoloqun adının əbədiləşdirilməsi də məhz onların təşəbbüsü ilə baş tutub. Fərman Salmanov Rusiya ictimaiyyətində çox böyük nüfuz qazanmış, nəinki Rusiya ictimaiyyətində bütün keçmiş SSR məkanında böyük nüfuz qazanmış bir ləyaqətli Azərbaycan oğludur. Biz də özümüz üçün diaspora təşkilatı olaraq borc bildik ki, həmin adı layiqincə Arxangelskdə də əbədiləşdirək. Elmi laboratoriyanın rəsmi açılışında video konferans vasitəsilə çıxış edən Azərbaycanın Diasporla İş üzrə Dövlət Komitəsinin, Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin nümayəndələri, eləcə də neft və qaz sahəsində çalışan alim və mütəxəssislər Fərman Salmanovun adının Arxangelskdə əbədiləşdirilməsini
yüksək qiymətləndiriblər. Fərid Əkbərov, Ramil Hüseynov, İctimai Televiziyanın Rusiya bürosu, Arxangelsk vilayəti. Bu saatlıqda sizə çatdıracağımız xəbərlər bunlar idi. TV xəbərin növbəti buraxılışı saat 12:00-da həmkarım Aydın İsmayılovun təqdimatında efirdə olacaq. Sağ olun.